Prezident İlham Əliyev fiziki şəxs olan istehlakçılar tərəfindən Azərbaycan ərazisində bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslərdən nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş əlavə dəyər vergisinin qaytarılması şərtləri və qaydasının təsdiq edilməsi haqqında fərman imzalayıb. Bu fərmanla fiziki şəxslər MTK-lardan aldıqları evə və ya obyektə görə ƏDV-ni geri ala biləcəklər. Tikinti şirkətindən mənzil və ya obyekt alarkən bundan sonra nağdsız alış-veriş alıcını qazandıracaq. Belə ki, yeni imzalanan fərmana əsasən ödənilən pulun 18%-ni geri almaq mümkün olacaq. Əmlak eksperti Nüsrət İbrahimov deyir ki, bu fərmandan yararlanmaq istəyənlərin bilməli olduğu məqamlar var. Yəni, alıcı seçdiyi mənzilin mənsub olduğu, MTK-nin qanuni olduğunu və digər məsələləri nəzərə almalıdır. Bütün prosedurları qanuni şəkildə həyata keçirən alıcı evin və obyektin qiymətinin 18%-ni geri ala biləcək. Yeni fərman alıcılara faydalı olmaqla yanaşı, iqtisadi cəhətdən də dövlət üçün faydalıdır. Əmlak eksperti deyir ki, bu fərman iqtisadiyyatın şəffaflaşdırılmasına yönəlik bir addımdır.